Salam əziz şagirdlər. Bölmə 3, dərs 1-in izahına başlayıram. Let's solve social issues. Gəlin sosial məsələləri müzakirə edək. Exercise number 1, working groups. Discuss the following questions. Aşağıdakı sualları müzakirə edirik. Qruplarla işləyin. What is a social issue? Sosial məsələ nədir? How would you describe your society? Cəmiyyətinizi necə təsvir etmək istərdiniz? Do social issues exist in the society you live? Yaşadığınız cəmiyyətdə sosial məsələlər mövcuddurmu? What kind of improvements would you like to see in your society? Hansı növ inkişafı siz cəmiyyətinizdə görmək istərdiniz? Bunlardan istifadə edərək speakingimizi qururuq. Exercise number 2. Read the passage and discuss the questions. Mətni oxuyun və sualları müzakirə edin. Social problems are the general factors that affect and damage society. Sosial problemlər general faktorlardır ki, hansı ki cəmiyyətə təsir edir və ziyan verir. Examples can include. Bu nümunələr daxil ola bilər. Baxırıq, unemployment, işsizlik, drug abuse, narkotik aludəçiliyi, antisocial behavior, antisosial davranış, alcohol abuse, içkiyə aludəçilik, rapid population growth, əhalinin cəld sürətli artımı, gender discrimination, cins ayrı seçkiliyi, racial discrimination, irqi ayrı seçkiliyi, poverty, kasıblıq. The difference between where human civilization was and where it is today is mind-blowing. Bəşər cəmiyyətinin harada deməli harada olduğu deməli bu fərq və indi haradadır, yəni bu fərq indi çox həyəcanlı görünür. In spite of our experiences and great achievements, there are still a lot of social problems that annoy modern society. Bizim təcrübələrimizə rəğmən və böyük nailiyyətlərimizə rəğmən hələ də çoxu sosial problemlər var, hansı ki bizim cəmiyyətimizi narahat edir. War, müharibə, crime, cinayət, poverty, kasıblıq, global warming, global istiləşmə and so on və s. Our world often seems full of dreadful warnings and predictions. Bizim dünyamız tez-tez qorxulu xəbərdarlıqlarla, qabaqçıdan görmə xəbərdarlıqlarla doludur. Belə görünür yəni. How can we make sense of it all and still dare to step outside each day? Hər gün biz bunu necə edə bilərik ki, yəni cəmiyyətimizdə və cəmiyyətimizdən kənarda baş verənlərlə necə deyir, ayaqlaşa bilərik? We must find out what leads to these social problems, what effect they have on our lives and societies, and what possible solution exists for solving them. Biz aşkar etməliyik ki, bu sosial problemlərə nə gətirib çıxardır və nə təsir eləyir bizim həyatımızda, cəmiyyətimizdə və bunların həlli yolları mövcuddurmu? Və onları həll etmək olarmı? High levels of crime, cinayətin yüksək səviyyələri, homelessness, evsizlik, unemployment, işsizlik, poverty, kasıblıq, drug abuse, içkiyə aludəçilik and the lowest income və aşağı gəlir on average in the countries cause social problems və orta hesabla deyir, aşağı gəlir ölkədə bu sosial problemlərə səbəb olur. There are no individual solutions to social problems. Sosial problemlərə individual fərdi deyil, həll yolları yoxdur. They cannot be solved by teaching everyone how to manage them. Onlar kimisə öyrətmək yolu ilə həll oluna bilməz ki, bunu necə idarə etmək lazımdır. In order to solve social problems, in order to üçün, deməli, in order to solve social problems, people have to ask the right questions aimed at the right causes.
Deməli, sosial problemləri həll etmək üçün insanlar düzgün suallar soruşmalıdırlar ki, hansı ki düzgün səbəblə əlaqəli olmalıdır, məqsədli olmalıdır. Moreover, if you see your society struggling, if you see increased poverty, unemployment, domestic violence, gender or racial discrimination, hold your society responsible without hesitation. Without hesitation, tərəddüdsüz. Bununla belə, əgər sən cəmiyyətində mübarizəni görürsənsə, artan kasıbçılığı, increase artan, unemployment, işsizliyi, domestic violence, ev şiddəti, zorakılığı, cinsi və irqi ayrı seçkiliyi görürsənsə, cəmiyyətin məsuliyyəti üçün, yəni deyir, tərəddüdsüz öz səsini qaldır. Social problems definitely require social change. Sosial problemlər mütləq ki, sosial dəyişikliyi tələb edir. Mind-blowing, extremely exciting or surprising. Deməli, tamamilə həyəcanlandırıcı və təəccübləndirici. Suallarımıza baxırıq. What social issues do people often face? Hansı sosial məsələlərlə insanlar tez-tez üzləşir? What causes social issues in the world? Dünyada sosial məsələlərə nə səbəb olur? What can we do to solve these problems? Bu problemləri həll etməklə biz nə edə bilərik? Exercise number 3. Match the bold-faced words in the text with their definitions. Qara ilə yazılmış sözləri mətndə deməli mənaları ilə düz qoş edək, baxaq. Birinci cümləmizi oxuyuruq. Money that is earned from doing work. Deməli, iş görməklə qazanılan pul, bu olur, income gəlir. Causing fear, shock or suffering, qorxuya, şoka, əziyyətə səbəb olan. Dreadful. Baxırıq, dreadful, qorxulu. Fast or sudden, cəld, qəfildən, olur rapid, cavab rapid. The number of people who do not have a job that provides money. Bir sıra insanlar, kimlərin ki, yəni pulla təmin olunan işi yoxdur. Bu olur unemployment, işsizlik. Unemployment. A statement about what you think will happen in the future. Gələcəkdə nə baş verəcəyini fikirləşmək. Bu olur. Aha, prediction, qabaqçadan xəbər vermə. Sonra, altıncını oxuyuruq. The condition of being extremely poor, tamamilə kasıb olmaq şəraiti, vəziyyəti, olur poverty, kasıbçılıq. To use something for the wrong purpose in a way that is harmful or morally wrong. Nəysə, səhv məqsədlə bu yollan deyil, istifadə edirsən, hansı ki sənə ziyan verə bilər və əxlaqı cəhətdən də düzgün deyil. Bu olur abuse, su istifadə etmək. Exercise number 4, fill in the caps with the words in the box. Qutudakı olan sözləri boş buraxılan yerə qoyuruq. Sözlərə baxırıq, poverty, kasıbçılıq 2 dəfə qoyacaq. Abuse, istifadə, unemployment, işsizlik, dreadful, qorxulu, rapid chat, predictions, qabaqçadan xəbər vermə, income gəlir. My income is rather changeable, but I earn £175 a day on average. Mənim gəlirim tamamilə dəyişkəndir, lakin mən orta hesabla gündə £175 qazanıram. I think no one can make any predictions about tomorrow's meeting. Mən fikirləşirəm ki, sabahki iclas haqqında heç kim heç bir qabaqçadan xəbər vermə, yəni qabaqçadan bunu deyə bilməz. İkincini oxuyuruq. Deməli, the dreadful events of that day in Xocalı will never be forgotten. Xocalıda həmən gün olan qorxulu hadisələr heç vaxt unudulmayacaq. 26 fevral Xocalı hadisəsi haqqında söhbət gedir. Allah şəhidlərimizə rəhmət eləsin.
The 1990s were a period of rapid change. 1990-cı illər sürətli dəyişikliklər periodu idi, dövrü idi. Dördüncü cümləmizə baxırıq. The problems of poverty, homelessness and unemployment are all interconnected. Evsizlik, işsizlik, kasıbçılıq, bunlar hamısı bir-birindən əlaqəlidir. Beşincini oxuyuruq. Alcohol abuse led to his serious health problems. İçkiyə aludəçilik onun deməli ciddi sağlamlıq problemlərinə gətirib çıxartdı. Altıncıya baxırıq. Poverty bir dəfə işlətdik. Dördüncü cümlədə yeni işlədirik. They grew up in poverty. Onlar kasıbçılıqda böyüdülər. Exercise number 5. Look at the examples of social issues described in exercise 2 and outline the causes of those problems. Here are some useful expressions. Deməli, nümunələrə baxırıq. Bu sosial məsələlər hansı ki, çalışma 2-də təsvir olunub. Mətnindən söhbət gedir. Oxuduq, tərcümə elədik. Və bu problemlərin həllini, yəni həllini tapırıq, həllini cızırıq. Here are some useful expressions. Bir neçə faydalı burada ifadələr var. To be due to, görə. To be because of, yəni səbəbindən görə. To be caused by, səbəb olunan. To be as a result of, nəticəsində. Çalışma 6-ya baxırıq. Working groups, look at the pictures and discuss the following questions. Qruplarla işləyirik, şəkillərə baxın və aşağıdakı sualları müzakirə edirik. Which of the following social issues are common in developing countries? İnkişaf etmiş ölkələrdə aşağıdakı hansı sosial problemlər ümumidir? Which of the social issues is the hardest to solve and why? Hansı sosial məsələlər deməli, həll olunmaq üçün çox çətindir, ağırdır və niyə? Which one do you consider the most serious? Hansı birini hesab edirsiniz ki, lap ciddidir, daha ciddidir? Why do you think so? Niyə belə fikirləşirsiniz? Baxırıq birinci şəkildə. I think she is homelessness, evsizdir. Kasıbçılıqdır. Bu şəkildə need work iş tapa bilmirəm. You can use these expressions and you can discuss these following questions. Exercise number 7, work in pairs. Match the words in italics in the text, then with the words in the box, explain the difference in meaning. Deməli, italik yazılmış mətindəki sözlərlə bunları müqayisə edirik və mənalarındakı fərqi izah edirik. Demək, baxırıq birinci Z-yə, onların so tikmək, great sürkətçidən keçirmək, C dəniz, hi salam, where giyinmək, write yazmaq, buy almaq, for 4. Baxırıq mətnimizə. Mətnimizə baxırıq. Səhifə 56-da. İtalik baxaq. İtalik yazılan. Deməli. Baxın. For. Fikir verirsiniz. Tələffüz eynidir. The difference is same. Amma tərcümə fərqlidir. The translation is different. For burada üçün mənası verir. Bayaq oxuduq. For, 4. Sonra baxırıq. Hi. Burada yüksək mənasında gedir. Bax, cinayətin yüksək dərəcədə artımı. Level səviyyə. Amma bayaq oxuduq. Hi, salam.
Sonra burada yenə italik yazılan sea görmək. Amma orada sea dəniz. Fikir veririk. Pronunciation tələffüz eynidir. Mənaca fərqlidir. Sonra italik yazılan sözlər yenə tapaq. Sonra orada so sözü vardı. Görmək mənasında, amma orada tikmək mənasında gedirdi. Başın burada söz yoxdur. Yo, so, belə. Belə ki, amma orada tikmək mənasında gedirdi. Sonra burada right sözü var. Right düzgündür. Amma buradakı right, baxın, bu tikmək kimi tərcümə olunur. Bağışın, yazmaq kimi tərcümə olunur. Sonra great sözü var burada. Bu sürtkəş, orada great, möhtəşəm, böyük. Sonra wear sözü var, baxın. Bu giymək, amma orada harada. Sonra buy sözü var, almaq, amma orada tərəfindən kimi tərcümə olunurdu. Baxın, bunlar homofonlar adlanır uşaqlar. Çalışma 8-ə baxırıq. Choose the correct answer. Düzgün cavabı seç. Rules, qaydalar. Homophones are the words that have. Homophonlar elə sözlərdir ki, baxırıq. The same pronunciation, eyni tələffüz. Amma different, but different spelling and meaning. Amma müxtəlif, deməli, müxtəlif mənaları var. B-yə baxırıq. Different pronunciation, müxtəlif tələffüz, but the same spelling and meaning. Amma eyni məna. Burada, deməli, məlum məsələdir ki, hansı variant olacaq? A variantı olacaq. Deyiliş eynidir, amma məna müxtəlifdir. Deməli, tapdıq ki, cavab A-dır. Baxırıq 9-a. Mətsə homofons. Uyğunlaşdırırıq, homofonları tapırıq. Yenə səhifəmiz qaçdı. Hay, baxırıq, hündür. C variantına uyğundur. Baxın, salam. Deyiliş eynidir, məna fərqlidir. Day, ölmək. B variantına baxırıq, day, boyamaq. San, oğul. İ variantında sun, güneş. Dördüncü də week, həftə. F, weak, zəif. Peace, sülh. Aya baxırıq, peace, tikə, parça. Altı, steel, uğurlamaq. Amma D-yə baxırıq, steel, polad. Exercise number 10. Choose the correct alternative. Düzgün alternativi seçin. That man can steal your purse. O kişi sənin pul kisəni uğraya bilər. Birinci də özümüz tapırıq. The mountain is very, təbii ki, salam yox, high olar. İkinci düzdür. Dağ çox hündürdür. İkincini götürürük. Nəbi starting a new job. Next, təbii ki, axırıncısı, ikincisini yazılan week, həftə. Nəbi yeni işinə gələn həftə başlayır. Planlaşdırılmış hərəkətdir. Gələcək saati zamandan istifadə olunur. Baxmayaraq ki, indiki davamici zamanın şəklindədir. Üçüncüyə baxırıq. The doctor will see. Təbiidir ki, birinci. Will see you in 20 minutes. Həkim səni 20 dəqiqəyə görəcək. Dördüncü. Lisa feels weak. Birincidir. After the operation. Lisa əməliyyatdan sonra özünü zəif hiss eləyir. I would like some peace, birincini götürük, and silence today. Mən bugün, yo, bağışlayın, ikincini götürük burada. I would like some peace and silence today. Mən istərdim ki, özümü əminamanlıqda və sakitçilikdə hiss eləyəm. I would like some peace, dedim yəqin tort filan olan arxasına baxmadım. Deməli, ikincisi və silence. I would like some peace and silence today. Let's read the sixth sentence. She puts the material into the dye. Birinciyə o materialı boyamaya qoydu. Exercise number 11.
Working pairs use the homophones in the box in sentences. Use a dictionary if you need. Homofonlardan istifade edilir kutuda cümleler düzeltmek için ve ihtiyacınız varsa lügatdan istifade edin. Model, we love peace. Give me a piece of paper, please. Biz sülhü sevirik. Zähmet olmasa bir parça kağız verin. Zähmet olmasa. Deməli, peace, sülh. İkinci cümlədə peace. Tikə parça mənasında gedir. Baxırıq bura. Əvvəlcə cümlələri tərcümə edeyim sizə. Özünüz cümlə qurarsınız. Birinci which hansı? İkinci which ifritə. Plane təyyarə. Plane düz, düzənlik. Flower un. İkinci flower gül. Write düz. İkinci write yazmaq. To da da həmçinin sifətdən qabaq həddindən artıq mənasını verir. To iki. Sum, məbləğ, sum, bir neçə, weather, hava, weather, yaxud. Exercise 12, discuss the third word, poverty. Müzakirə edin. Üçüncü dünyanın kasıbçılığını. Useful language, faydalı dil. Fortunately, we don't have racial discrimination. Təəssüf ki, xoşbəxtçilikdən, başlayın. Xoşbəxtçilikdən bizdə irqi, ayrı seçkilik yoxdur. Unfortunately, some children live in poor countries. Təəssüf ki, bəzi uşaqlar kasıb ölkələrdə yaşayırlar. In conclusion, not only charitable organizations, but also all people should support the needy in our society. Nəticədə, nəinki xeyriyyə təşkilatları, həmçinin də bütün insanlar bizim cəmiyyətimizdə olan, ehtiyacı olan insanlara dəstək göstərməlidir. Talking of danışarkən, in addition to, buna əlavə olaraq, unfortunately, təəssüf ki, I believe, mən inanıram, as for me, mənə gəlincə, first of all, hər şeydən əvvəl, I am sure, mən əminəm, I agree, mən razıyam. In conclusion, nəticədə, besides bundan başqa, I disagree, mən razı deyiləm. I feel that, mən belə hiss edirəm. Personally, I believe, şəxsən mən inanıram ki, bunlardan istifadə eləyə bilərsiniz. Şəkilləri təsdiq edərkən. Exercise number 13A. Listen to the passage and say what it is mainly about. Deməli, pasaja mətnə qulaq asırıq və deməli, deyirik ki, əsasən bu nə haqqındadır, bunu haqqında danışırıq. Deməli, bu neçənci idi? Yedinci. Gəlin qulaq asaq, uşaqlar. Audio script 7. What is poverty? Poverty is about not having enough money to meet basic needs including food, clothing, and shelter. However, poverty is more, much more than just not having enough money. The World Bank Organization describes poverty in this way. Poverty is hunger. Poverty is lack of shelter. Poverty is being sick and not being able to see a doctor. Poverty is not having access to school and not knowing how to read. Poverty is not having a job, is fear for the future, living one day at a time. Poverty has many faces, changing from place to place and across time, and has been described in many ways. Most often, poverty is a situation people want to escape. So poverty is a call to action. For the poor and the wealthy alike, a call to change the world so that many more may have enough to eat, sufficient shelter, access to education and health, protection from violence, and a voice in what happens in their communities.
In addition to a lack of money, poverty is about not being able to send children on a day trip with their schoolmates or to a birthday party, not being able to pay for treatment for an illness. When people are excluded within a society, when they're not well educated, and when they have a higher incidence of illness, there are negative consequences for society. There is no one cause of poverty, and the results of it are different in every case. Poverty varies considerably depending on the situation. Feeling poor in Canada is different from living in poverty in Russia or Zimbabwe. The differences between the rich and the poor within the borders of a country can also be great. Despite the many definitions, one thing is certain. Poverty is a complex social issue. No matter how poverty is defined, it can be agreed that it is an issue that requires everyone's attention. It's important that all members of our society work together to provide the opportunities for all our members to reach their full potential. It helps all of us help one another. Audio script 8. 1. Kulağa astıq. İşsizlik haqqındadır. I think we have to say that poverty is having, and poverty is a situation that people are in hunger, absence of shelter and being ill. Belə danışa bilərsiniz. Kasıbçılıq elə yerdir ki, oradakı insanların işləri yoxdur. Sonra aclıq var, evlərin yoxluğu var, evsizlik var və burada xəstəlik var. Exercise number 13B. Listen again and decide whether the following statements are true and false. Baxırıq, aşağıdakı cümlələrimiz düzdürmü, yoxsa səhvdirmi? Birinci cümlə haqqında yazılıb da false səhvdir. Tərcümə edirik. Poverty is having sufficient money to meet people's basic needs. Kasıbçılıq kifayət qədər pul olmaq deməkdir və insanların başlıca ehtiyaclarını ödəməkdir. Əlbəttə ki, bu səhvdir. İkinci cümləmizə baxırıq. Deməli, birinci cümləmizdə poverty is hunger, absence of shelter and being ill. Kasıbçılıq aclıqdır, evin olmamasıdır və xəstə olmaqdır. Düzdür, true, cavab true. İkincidə, poverty is when people don't have jobs and it's fear for their future. Kasıbçılıq insanların işlərin olmamasıdır və gələcəyə qorxunun olmasıdır. İkinci də düzdür. Cavab true. Poverty is a situation that people don't want to escape. Kasıbçılıq elə bir vəziyyətdir ki, insanlar ondan qaçmaq istəmir. Əlbəttə ki, səhvdir. Cavab false. Poverty is a call for the poor and the wealthy to be alike. Kasıbçılıq deməli, kasıblar üçün çağırışdır və zənginlərə to be alike, bənzər olması deməkdir. True. Living in poverty in Russia or Zimbabwe is not different from feeling poor in Canada. Rusiyada və yaxud da Zimbabwe-də yaşamaq kasıbçılıqdır burada və eyni zamanda da Kanada'da kasıbçılıq deyil, fərqli deyil. Böyük fərq var. I don't think so. Mən belə fikirləşmirəm. F-dir, səhvdir cavab. False cavab, false. Exercise number 14. Match the words with their definitions. Yenə sözləri definition-a görə təyin eləyəcəyik. A-da the rate, A variantını oxuyuruq, the rate or at which something happen. Tez-tez baş verən, bura baxırıq, incidents, hadisə. B-də without taking any notice of or being influenced by.
burada deyir təsirsiz, deməli görmədən, deməli baş verən, yəni despite, rəğmən cavab burada olacaq 7-ci. B ilə 7 despite cavab C-ni oxuyuruq. To prevent someone or something from entering a place or taking part in an activity. Deməli, kimisə, nəyisə bir yerə daxil olmaqdan və yaxud da ki, bir aktivitə fəaliyyət etməkdən çəkindirmək olur. Exclude altını götürük. Exclude, xaric etmək. D-də to a large, a noticeable or important degree. Böyük, deməli, görünə bilən vacib bir dərəcə. Considerably, əhəmiyyətli dərəcədə 5-ci götürürük. To use of drugs, exercises, etc. to cure a person of all illness or injury. Deməli, burada götürürük. Bir dəqiqə. Narkotik istifadə etməkdən, bundan yəni bir müalicə və yaxud da ki, insanı zədələmədən, xəstəlikdən bir insanı müalicə etmək, təbii ki, treatment 2, müalicə. The fact that something is not available or that there is not enough of it. Deməli, hansı ki mövcud deyil və yaxud da ki, kifayət qədər yoxdur. Lack, çatışmamazlıq 1, cavab. Sonra C-ni oxuyuruq. Axırıncını. The result of an action or situation, especially a bad result. Nəticə, hadisənin vəziyyəti nəticəsi. Especially a bad result. Especially xüsusilə. Burada da olacaq. Consequence, nəticə. Dördüncünü götürürük. Exercise number 15. Match the two halves to complete the sentences. Deməli, cümlələri uyğun gələni iki yarımdan, deməli, uyğun gələni birləşdiririk. Baxırıq, birincidə yazılıb. My grandfather's illness doesn't respond to treatment. Mənim babamın xəstəliyi müalicəyə cavab vermir. O birisine baxırıq. Deməli, lack of sleep. Deməli, lack of sleep. Yuxusuzluğa, yuxunun çatışmazlığı. Baxırıq, nə götürürük burada. C variantı götürür. Had made Albert nervous. Albert'i əsəbi etdi. Sonra ikinci cümləmizə baxırıq. Tom has been excluded from school for bad behavior. Tom pis davranışı üçün deməli məktəbdən xaric olundu. Üçə baxırıq. Üçə baxırıq. Deməli, I still enjoy my trip. Despite the weather, mən öz səyahətimdən havaya baxmayaraq zövq aldım. Yəqin ki, hava yaxşı olmayıb. Dördüncüyə baxırıq. There has been an increased incidence of cancer in this country. Bu ölkədə xərçəng artmışdır. Increase artmış. Cümlə indiki bitmiş zamandadır. He is considerably fatter than 5-də götürürük. F. He was 30 years ago. O 30 il olandan qabaq yəni ona baxmış daha kökdü. Xeyli kökdü. 6-cıya baxırıq. For someone who is old and weak. Burada deməli A. The consequences of a broken leg can be serious. Kim ki qocadır və zəifdir, sınmış deyir
Ayaq nəticəsində bu dil çox onun üçün yəni ciddi ola bilər. Exercise number 16. Fill in the gaps with the words in the box. Qutudakı sözləri boş buraxmış sözlərə yazırıq. Lack, çatışmazlıq, əvvəl sözlərə baxırıq. Treatment, müalicə. Incidence, hadisə. Consequence, nəticə. Considerably, əhəmiyyətli dərəcədə. Exclude, xaric etmək. Despite, baxmayaraq, rəğmən. The student's work varies considerably in quality. Şagirdlərin işi keyfiyyətcə əhəmiyyətli dərəcədə dəyişir daha doğrusu. Sonra birinci cümləmizi oxuyuruq. Deməli, baxırıq bura nə qoyaq. Is it of any? Deməli, consequence to you. Burada cavab bunu götürürük. Sonra ikincidə, despite the bad weather, we enjoyed ourselves. Pis havaya rəğmən, baxmayaraq pis havaydı, biz zövq aldıq. Üçüncüyə baxırıq. Project was failed by lack of money. Pulun çatışmamasına görə proyekt təxirə salındı. Dördüncüyə, I sell gets very upset if I deməli. Baxırıq, deməli. I sell çox özünü məhz hiss eləyir. Əgər mən ondan bir dəqiqə if I exclude her from anything, nəyisə ondan gizlətsəm. Beşincidə without treatment John won't recover. Müalicəsiz John sağalmayacaq. Axırıncı cümləmiz the country had the lowest incidence of this disease. Bu xəstəliklə əlaqədar, deməli incidens çox deyil, aşağı dərəcədə idi. Exercise number 17. Read sentences A, D and answer questions 1, 2, from 1 to 2. The homeless need more help from the government. Evsizlər hökumətdən daha çox köməyə ehtiyacı var evsizlərin. The Italians are famous for their pizza. İtalyanlar pizzalarına görə məşhurdurlar. The Chinese invented printing. Çinlilər çap etməyi ixtira etmişlər. Charitable people always take care of disabled. Xeyriyyətçi insanlar həmişə şikəst insanların qayğısına qalırlar. Oxuyaq birinci cümləni. Which two sentences have the adjective that refers to groups of people? Hansı ki cümlənin bir qrup insanlara aidiyyət olan, deməli, onlara aid olan sifətləri var? Baxırıq sifətlərdə. Deməli, charitable, xeyriyyəçi. Deməli, bir də A, D. Bir də ki, homeless, evsizlər. İki dənə bunlara aiddir. A və D variantında olan cümlələrə. Homeless, evsiz, charitable, xeyriyyəçi. Which two sentences have the adjective that refers to people of the same nationality? Milliyyətə aid olan insanlara aid olan sifətlər. Baxırıq, the Italians, İtalyanlar, the Chinese, Çinlilər, B, C variantları buna uyğundur. Match sentence beginning A, B with endings. Baxırıq,
uygun olan sözü seçirik. Homeless, evsizler are, the homeless are, having no time, evi olmayanlardır deməli. İkinci de homeless means, evsiz o mənanı verir ki, people without homes, evsiz olan insanlar. Deməli, the homeless are having no home, homeless means people without homes. Sonra deaf, kar deməkdir. Deaf, karlıq o mənanı verir ki, deaf means unable to hear, yəni eşidə bilmirlər. The deaf are people who do not hear, karlar eşitməyən insanlardır. Sonra üçüyə baxırıq. Unemployed means not having a job that provides money. İşsizlik, yəni pulla təmin olunan işi yoxdur. Amma the unemployed are people who do not work. Amma işsizlər odur ki, yəni insanlar kimlər ki işləmirlər. Sonra the disabled are people who are disabled. Şikəstlər, yəni şikəst olan insanlardır. Disabled means not having one or more of the physical or mental abilities. Amma şikəsi odur ki, fizikal və yaxud da ki, əqli qabiliyyətləri olmasın. Exercise number 19. Use the substantivized adjectives in the box to name the following categories. Deməli, substantivləşmiş sifətləri istifadə edirsiniz qutudan. Aşağıdakı kateqoriyaları adlandırmaq üçün. Əvvəl oxuyuruq. The homeless, evsizlər. The old, qocalar. The sick, xəstələr. The English, inglislər. The deaf, karlar. The unemployed, işsizlər. The disabled, şikəslər. People who don't hear, eşitməyən insanlar. The deaf, kar. People who can't find work, iş tapa bilməyən insanlar. The unemployed, işsizlər. People who are not healthy, sağlam olmayan insanlar. The sick, xəstədirlər. People who live in England, İngiltərədə yaşayan insanlar. The English, İngilislərdir. Sonra old people are the old, qoca insanlar. Yəni the old qocalardılar. People who don't have homes, İnsanlar kimlər ki, evlər yoxdur. Onlar, they are the unemployed, işsizdirlər. People who have serious problems with their health, sağlamlıqlarıyla ciddi problem olan insanlar, they are the sick, onlar xəstədirlər. Exercise number 20, choose the correct alternative. Düzgün seçimi seçin. There are not enough hospital beds to hold the sick. Hospitalda xəstələri saxlamaq üçün kifayət qədər yer yoxdur. Yəni, çarpayı yoxdur demək istəyir. Sonra, burada seçəcək birincinin the rich varlılar. The rich gave a party for the disabled on Sunday. Varlılar şikəstlərə bazar günü parti verdilər. Qonaqlıq verdilər. Burada the unemployed da ola bilər işsizlərə. Sonra the Azerbaijanis live in the Caucasus. Qafqazda yaşayır Azerbaycanlılar. A sign language is usually taught to the deaf to let them communicate. Cavab deaf. İşarə dili adətən öyrədilir kar insanlara ki, ünsiyyət saxlasınlar. Sonra the young often think about their future career. Cavanlar həmişə tez-tez öz gələcək kariyerləri haqqında fikirləşirlər. Robin Hood robbed the rich. Məlum məsələdir ki, Robin Hood varları talayırdı ki, gave the money to the poor. Pulu kasıblara verdi. Və pulu verirdi kasıblara. Unfortunately, in some countries, the homeless have to live in the streets. Təəssüf ki, bəzi ölkələrdə evsiz adamlar küçələrdə yaşamalıdırlar. Exercise number 21. Work in pairs. Role play the situation. Student A, a journalist. Student B, a member of the local authority on the social problems in Azerbaijan. Rollu oyunlar. Student A, bu jurnalisti. Student B isə yerli, salahiyyətli, deməli,
bir üzdü, hansı ki Azərbaycanda sosial problemler hakkında danışır. Exercise number two, interview one of your parents, friends, relatives, neighbors about their social problems and design an interview paper. Follow an interview paper, writing process. Müsahibə götürürsən ya valideynlərindən, birindən, ya dostlarından, qohumlarından, qonşularından bütün bu sosial problemləri haqqında və onu bir interview səhifəsində dizaynlaşdırırsan və bu prosesi yazmaqla müsahibəni kağıza bir yazmaqla bunları əməl edirsən. Baxaq, nəyə əməl eləməliyik? An interview paper without writing process. Interview səhifəsi, müsahibə səhifəsi, prosesləri yazırıq. Define the purpose of your writing and choose a topic. Yazının məqsədini müəyyənləşdir və bir topik mövzu seç. İkinci addımımız, make a list of questions you are going to ask. Hazırlaşdığın, deməli, verməyə hazırlaşdığın suallardan ibarət bir siyahı düzəlt. Üçüncü növbət addım, choose the people you want to interview. Müsahibə alacağın insanlar, istədiyin həmən insanları seç. Hold an interview and write down attentively all the answers. İnterviyunu tut, müsahibə keçirt və bütün cavabları diqqətli olaraq yazırsan. Work on the result you have got. Nəticələrin üzərində işləyirsən. Write an interview paper. Bunu müsahibəni sonra kağıza yazırsan. Bu qədər əziz uşaqlarımız, növbəti dərslərdə görüşənədək Allah'a emanet olun, sağ olun.